maraqlı gələn faktorlardan biri Karo qəbiləsində oldu. Mənim bələdçim dedi ki, biz onlara nəsə hədiyyə alaq gedək. Dedim, okey, getdik bazara, kofe aldıq. Gəldim, kofeni təqdim eləyəndən sonra mənə dedilər, yaşlılar səni görmək istəyirlər. Mən də birinci dəfədir bu barədə doğrudan YouTube-da heç şey görməmişdim, yox idi. İlk dəfə idi bununla qarşılaşırdım. Dedilər, yaşlılar səni görmək istəyirlər, qadınlar. Getdim, dedilər, əyləş. Onlar səni dedilər, dualar eləmək istəyirlər. Mən əyləşdim, dedilər, kofeyə görə təşəkkür eləyəcəklər sənə. Əlini mənə dedi, uzat, mən əlimi uzatdım, əlimə tüpürdülər. Əlimə tüpürdülər ki, bunlarda çox sağ ol əlamətidir. Ümumiyyətlə, o qəbilə boyu, hətta mən şalaxo rəqsini oynamamışdan qabaq, onlar mənə kişilər də yığdılar ki, biz sənə təşəkkür eləmək istəyirik. Hərə bir tərəfdən üstümə tüpürməyə başladı, təsəvvür eləyin. God bless you. Thank you. Next time you bring Ansızsın tüpürürlər. Belə bir anormal deyəndə bizə anormal gəlir. Bəlkə də normaldır, bilmirəm. Amma mənə anormal gələn bununla qarşılaşmışam. Çox belə maraqlı idi. Bir də Tanzaniyada o ov prosesləri mənə çox xoş gəlmiş. Onlar oxla ovlayırlar özləri. Nə gəldi? Hansı heyvanı tapsalar, sıçan belə, indi o meşədə sıçan olmur, amma sıçan belə tapsalar götürüb yeyəcəklər. Yəni elə bir şeydir. Quşları ovlayırlar, o qədər qəşəng quşlar var idi. Onları ovladılar. Qaya pişiyi var idi. Ən çox qaya pişiyi tutdular. Qaya pişiklərini tutdular. Özü yarım yamalaq, yəni bişirirlər, belə tam da bişmir. Elə də yeyirlər rahatlıqla. Bəs siz necə qidalanırdınız orada olduğunuz müddətdə? Aha, mən sadəcə olaraq orada 2-3 tur mövcuddur. Ya istəyirsən qəbilə ilə qalırsan, və yaxud istəyirsən, yəni bunu insanlarda sual yaranır deyənə mən ətraflı danışmaq istəyirəm. Əgər sən istəyirsənsə gəlib, məsələn, hər hansı bir kənddə bir oteldə qalıb, orada qidalanıb, qalıb, yatıb, sonra səhər tezdən çıxıb qəbiləyə gedib, gün keçirib yenə qayıda bilərsən. Bu bir variantdır. İkinci variant isə onlar fotografi tur deyirlər. Yəni fotoqraflar üçün daha çox dünyəvi, National Geographic falan. Onlar gələndə necə edirlər? Bildiyin kamp qururlar. Onların artıq öz qidaları yanlarında olur, hazırlıqlı olurlar, işi bilirlər. Eləcə qidalanırlar rahatlıqla, onların yeməyə ehtiyac qalmır. Amma mən Tanzaniyada qaya pişiyini yemədiyimə indiyənə qədər peşmanam.